dən çıxardı, Edin Targovya. Həmşə kimi də qızımız diləcəyinə. Hə, hədi, hə. Yetim evdən çıxdım, sən də yavaş-yavaş çıxca. Aa, mən dişi qaqaş çatırım, mən gələnə qədər görəsən orada qızla diləcəyinə elə bilsən. Gömrükdəyəm, sərhədi keçdim qaqaş, gəlləm, hə. Hədi, hədi, gəldim. Dayı dayı, bəlkə siqə etin ola. Bəlkə çəkən də öyləmiş, sənə də məsləhət bilmirəm. Heç də bəni eləyəm. А есть подарим бургам фонтанчик с черным дельфином. И в жизни видеть лишь раз его доводилось всем тем, кто...